Bir dənə fikir verin. Hələ bir balaca, lap balaca yağış yağıb. Ötən gün Abşeron yarımadasına az müddətdə yağan yağış nəticəsində Bakı şəhər və ətraf ərazilər demək olar ki yağış suları altında qaldı. Növbəti belə görüntü Binəqədi kəndi Cəfər Cabbarlı küçəsindəndir. Sakinlər onların bu problemi ilə heç bir dövlət qurumunun maraqlanmadığını deyirlər. Bu Binəqədi kəndi Cəfər Cabbarlı küçəsidir. Burada cemaat yaşayır. Görürsünüz, uşaqlar da pencereden bakır, çöle çıxa bilmirlər. Vəziyyəti görür. Çekiliş olsun ki, görsətsinlər ki, bizə baxan yoxdur. Bələdiyyəyə getmişik. Yığılmışıq bir 20 nəfər. Getmişik bələdiyyəyə. Getmişik rəis balkoma. Binəqədi rayonun. Getmişik su idarəsinə. Bizi top kimi futbol eləyirlər, keçirlər. Bu kanalizasiyanın suyu idi. Görürsünüz? Çünki Binəqədi kəndinin yuxarıdan bütün slif gedir bu tərəfə. Burada da turbalar biz özümüz qoymuşuq, balaca turbalardır. Onlar keçmirlər, keçirtmirlər belə suyu. Palçıqdır, görürsünüz? Cəmat hamı çıxıb. Danışa bilmirlər, uşa ki, bilmirlər, hara geçsinlər, ne inasınlar. Gəlirlər, baxırlar, deyirlər, bizlik deyir. Kimin deyir, kimindir bu vəzifədir bunu abadlaşdırmağa? Baxın, bu vəziyyətdə yaşayırıq. Hələ bir neçə gün yağış, bir iki gündə yağış yağmır. Hələlik su çəkildi. Çəkildi deyəndə ki, mənim həyatımdan motor çəkdi, hamısı apardı. Burada da görürsünüz, torpaq tökmüşük ki, bu tərəfdən su gəlməsin. Bu torpaq özümüz tökmüşük ki, bu su keçməsin bu tərəfə ki, dolmasın. Çünki qətiyyən çıxa bilmirdik. Belə biz uşaqları keçirdirik, aparırıq məktəbə. Belə şey olar, belə yaşamaq olar. Axırı bizə baxan olmalı deyə yox. Gəlirlər, su pulu bizdən istəyir.